Evet eləyək. Abid bəy ekrana Abid Qafarov bu günləri çox ciddi mesajlar verəcək xalqımıza. Abid bəy xoş gördük sizi. Mikrofon. Mikrofon zəhmət olmasa. Deyəsən səsdə problem var. Çıxın tədən daxil olun. Dostlar, xahiş edirəm bəyənin paylaşın. Bəyənin və paylaşın. 135.269 kişi olmuşuq. Başlayana isəydik, yadımızdan mənim çıxıb. Bir baxın dostlar. 135.269. Yeni qoşulanlara xoş gəldin deyirəm. Şükür Allaha. Allah kömək edir Azafirdima. Sizlərin əli ilə. Hər bir zaman minnətdaram. Günü-gündən sayımız artır. Bu da deməkdir ki, bizim apardığımız iş daha geniş insan kütlələrinə çatır. Sayımızın artmasının bizim üçün yeganə önəmi budur ki, informasiya bolluğunu yaratmaq lazımdır. Daha çox insana məlumat çatdırılmalıdır ki, ölkədə nə baş verdiyini bilsin, haradan hara gedəcəyimizi və necə gedəcəyimizi bilsin. Abid bəy. Salamun aleyküm Qurban bəy. Vay aleyküm salam və rəhmətullah, bərəkətu, sənin bayramı mübarək olsun. Bir qədər də uca səslə danışsan yaxşı olar. Başda Qurban bəy, sizi salamlayıram. Bütün Azər Freedom TV izləyicilərini salamlayıram və hər kəsi müqəddəs Ramazan bayramı münasibəti ilə təbrik edirəm və inşallah Allahdan arzu edirik ki, növbəti ilə qədər, növbəti Ramazan ayına qədər bizə hüquq və qanun üzərində bina edilmiş Azərbaycan dövləti nəsib etsin ki, belə loru dildə desək, əlimiz ayağımız bu xaricdən, Avropadan, Amerikadan yığışsın, qayıdaq öz ana vətənimizə, orada yaşayaq, orada yaradaq və orada da dünyadan köçək. İnşallah, amin, amin. Mən qoşuluram bu dualara, əsən vətənlər hamımızdan xahiş edirəm, əllərimizi qaldıraq, hamımız bir ağızdan amin deyək. Amin, amin, amin. Buyurun. Təşəkkür edirəm Qurban bəy. Bu əzizləyicilər ola bilər ki, artıq ABU mediada bu barədə söhbət elədik. Ola bilər ki, məsələn, təkrar gəlsin, amma bizim borcumuz bu, bizim təklif elədiyimiz, bizim üzərində işlədiyimiz bir komanda şəklində bir prosesi izləyicilərin daha çox nəzərinə çatdırmaqdır ki, və təkcə ABU Media və Azər Freedom efiri ilə bitməyəcək və digər efirlərə də çıxacaq və bunu daha çox ictimailəşdirəcək ki, effekt olsun. Mövzumuz 28 may tarixidir. O 28 may tarixi ki, hər bir Azərbaycanlı üçün çox önəmlidir və bizim üçün önəmli olduğu qədər də hakimiyyət üçün sanki bir qorxulu yuxudur. Məsələ buna görə də illərlədir ki, həm 1918-ci ildə qurucu babalarımızın qurduğu o cümhuriyyəti, o respublika məfhumunu və anlayışını tarixdən və zihinlərdən silməyə çalışırlar və həmçinin də Məhəmməd Əmin Rəsulzadənin həm ideyalarına, həm fəaliyyətinə, həm də özünün şəxsinə qarşı qara yaxma məqsəd yönlü çirkin bir siyasət aparırlar. 28 may və cümhuriyyət məfhumu əgər İlham Əliyev hakimiyyəti üçün təhlükəli, qorxulu olmasaydı, 2021-ci ilin oktyabr ayında Milli Məclis səviyyəsində qanun layihəsi qəbul edib həmin günün adını dəyişməzdilər. Respublika gününü müstəqillik günü ilə əvəz etdilər. Və təkcə burada mı qurtarır hakimiyyətin dırnaq arası uğurlu fəaliyyəti? Xeyr, təkcə bununla qurtarmır. İlham Əliyev bir çox çıxışlarında həm Cümhuriyyət hakimiyyətinə qarşı müxtəlif hədyanlar söylüyür, hakimiyyət nümayəndələri, bəzi deputatları da görmüşük. Yəni, bu hakimiyyətin hər hansı bir küncündə, bucağında yer almış insan özü üçün bunu sanki bir müqəddəs vəzifə kimi görür və əlbəttə ki, tapşırıq yuxarıdan gəldiyinə görə hamı can başına fədakarlıq eləyir. Amma bununla da bitmir. Azərbaycan bayrağında, əzizləyicilər, üç rəng var. Mavidir, qırmızıdır və yaşıldır. Hər bir rəngin öz mənası var. Necə ki, mavi türkçülüyü bildirir və biz baxıb görürük ki, türkçülük və millətçilik istiqamətində fəaliyyət göstərən insanlara qarşı hakimiyyət necə barışmaz mövqeyi tutur. Sanki Rus Sovet hakimiyyətindən, Bolşevik təfəkküründən qalmış bir yanaşmanı görürük. Qırmızı rəng müasirlik, çağdaşlıq, demokratiya, və bu istiqamətdə də fəaliyyət göstərən insanlara qarşı İlham Əliyev hakimiyyəti amansız və barışmaz mövqə sərgiləyir. Və sonda olan yaşıl zolaq
ki bu İslamçılığı bildirir və bu istiqamətdə də fəaliyyət göstərən insanlara qarşı hakimiyyət acımasız bir mövqe nümayiş elətdirir və hətta bugün də Ramazan bayramı günündə də biz xəbərlər alırıq ki, müxtəlif bölgələrdən dindarlar evlərindən oğurlanır, sadəcə ailə üzvləri insanın harda olduğunu belə heç bir məlumatı yoxdur. Polisə müraciət etsələr də heç bir nəticəsi olmur. Ümumiyyətlə bu... Deməyə başlayırlar, Abid bəy, biləsən. Elə ona toxunacaqdım ki, son bir həftə ərzində qadınların da həbs olunmasını biz müşahidə edirik. Facebookda da bu barədə biraz agresiv görsənə bilər, bir yazın da oldu. Yazının mahiyyəti nədən ibarətdir? Xatırlayırsınız, 2017-ci ildə Tərtər faciəsində adını bir şey qoydular və insanlara zülm eləməyə başladılar və çox təəssüf ki, Tofiq Şahmuradovun timsalında bəzi jurnalistlər və yaxud da media nümayəndələri bunu bəzəməyə başladılar. Və bugün biz baxıb görürük ki, Azərbaycan vətəndaşları narkotiklə, polisə müqavimətlə, silahla və s. və laxır bu uydurma, qurama maddələrlə və ittihamlarla həbs olunurlar. Amma bəzi jurnalistlər və medialar başlığa bəhbəhlə, ay məndən İran aşıqı, Xomeyni aşıqı, bilmirəm, Qasim Süleymanı aşıqı həbs olundu və s. və laxır. Bu çox iğrənc və mundar bir metoddur. Ən azından bir namuslu, vicdanlı, qeyrətli jurnalistə yaraşmaz bu cür iğrənc bir metoda əl atmaq. Çünki Allah rəhmət eləsin Arif Rəhimoğlunun siyasi təbliğat haqqında yazdığı kitabda deyir ki, təbliğat varsa əks təbliğat da var və əks təbliğatın ən mundar metodu insanlara yarlı asmaqdır. Yəni etiket asmaqdır. Rus agenti, İran agenti, bilmirəm, Erməni agenti, Qərb agenti və s. Və biz baxıb görürük ki, 30 ildir YAP hakimiyyəti eyni mundar və binamus metodla insanları şərliyib, qaralayıb və həbs atır. Siz düşünürsünüz ki, bunu təkcə yalnız dindarlara qarşı eləyir. Demokratiya, müasirlik uğrunda mücadilə aparan, xalqın sosial rifahının yaxşılaşması uğrunda mübarizə aparan, müstəqil media nümayəndələrini belə Avropa agenti, Amerika agenti, Avropada maliyyələşən, Sorosun uşaqları və s. kimi bu yarlıqları asmaqla həbs atırlar və insanlarda bir xof formalaşdırırlar ki, bunları müdafiə eləmək. Açıq danışaq, səmimi olaq. Axı kim medianın İran agenti kimi təqdim elədiyi bir insanın hüquqlarını müdafiə eləyəcək? Amma bəxtimiz götürüb ki, ortada heç olmasa barmaq sayı qədər hüquq müdafiəçiləri var. Onlardan bir də Rüfət Səfərovdur. Salamlayıram və ona təşəkkür edirəm bu fəaliyyətinə görə. Arzu xanım Abdullah Gülzamandı ki, bir jurnalist kimi bu məlumatları tapır, ictimaiyyətlə bölüşür. Ərəsun Orucluya təşəkkür edirəm ki, ara sıra bu mövzuya toxunur. Və bilirsiniz, insanlarda belə bir təəssürat yaranır ki, sanki hakimiyyət Azərbaycan xalqını zor gücü ilə harasa itəliyir, vadar eləyir. Və bu heç də yaxşı yer deyil, əziz izləyicilər. Heç də yaxşı yerə gedmirik. Bir şərhimdə yazmışdım ki, Azərbaycan xalqı sürətlə axırıncı yola tərəf hərəkət eləyir. Kimsə bunu səhv başa düşdü. Amma izah eləyim, bir xalq üçün axırıncı yol Allah uzaq eləsin ixtişaşlardır. Ki buna yol vermək olmaz. Üsyanlardır, bəlkə orada bir üsyanlar. Üsyanlar, bəli, bu baş verməməlidir. Amma nə qədər biz bunu istəməsək də olmaz. Çünki bu fəlakət və ümumiyyətlə çox böyük bir problemlər yaradacaq. Həm dövlət üçün, həm dövlətçilik üçün, həm də xalqın özünün varlığı üçün. Amma biz baxıb görürük ki, hakimiyyət necəsə hərisçəsinə bunun üçün çapalayır. Və həmişə biz bunu yadda saxlamalı ki, hər hansı bir azlığı, fərqi yoxdur, istəyir bu etnik azlığı olsun, istər bu dini bir qrup olsun, bunları çox sıxmaq, onlara qarşı çox həddindən artıq ifrat təzyiq mütləq axırı fəlakətlə nəticələni. Bu heç də yaxşı yerə gətirib çıxarmayacaq. Və bunu təkcə mən yox, digər insanlar, Qurban bəy də bu mövzuya toxunub, Ələstun bəy də və mən də özümə borc bildim. İndi qayıdırıq öz mövzumuza. Əziz izləyicilər, keçən dəfə dedim, buyurun. Səs mövzuya qayıtmamışdan öncə bir şey deyim. Dəfələrlə mən demişəm, bir daha təkrar etməkdə fayda görəm. Azərbaycanda İlham Əliyevin şəxsən dindar adım qoyub. Biz hamımız dindarıq. Azərbaycan dindar olmayan kafir yoxdur ki Azərbaycanda. Azərbaycan hamı inançlıdır.
Mən Azərbaycanda inansız adam tanımıram. Varsa siz deyin mən də bilim. Əsəm vətənlər. Kafir var Azərbaycanda. Hə, var ateist var özü bilə 5-10 nəfər ateist olsun. Amma Azərbaycanda 99.9% inançlıdır. Yəni Allahın varlığına təkallə inanır. İləməliyib nə edir? İləməliyib öncə marginal bir qrup elan eləyir. Adın qoyur İran agenti. Yəni xalqın arasından olmayan xəyali bir şey düzəldibdi. Adın qoyub İran agenti. Adamlar tuturlar. Və zorundan elə istəyirlər ki, o qədər incisinlər ki, az bir qrup, axı tutulanlar özləri də marginallaşıblar, özləri özləri ediblər. Ha? Bəzi adamlar o, necə ki, məscidləri bölüblər Azərbaycanda müsəlmanlar adına. Bu nə bilim, şiə məscidi, bu sünni məscidi, bu hənəfi xərəb. Və bədbaxt gündə deyil İslam dünyası. Bir tərəfdən onlar özləri marginallaşdırdılar. Bir tərəfdən də bu vəziyyətdə İlham Əliyev böyük ustalıqla istifadə edir. Nə edir? Və məqsəd nədir? İstəyirəm bunu xalqı mən bilsin. Bu adamları həbs edirlər, incidirlər. Görürlər ki, hərəkət yoxdur, reaksiya yoxdur. Nə reaksiya gözlədiyini bilirsiniz İlham Əliyevin? İlham Əliyev istəyir ki, güya küsələrə qara bayrağla, İran bayrağı ilə bilmirəm, nə bayrağı ilə etirafçı bir balaz qüvvə çıxsın. Bilir ki, axı, çox qüvvə yoxdur. Yəni, o formada etiraz elə biləcək çox az qüvvə var Azərbaycanda. Bir rayon polisi ötəsindən gələ biləcək qüvvədir. Bunun çıxarçı gücəyə insanlar dözməsinlər, əsəblərini idarə edə bilməsinlər. Bu basit əsrin bunları iki şeyə nail olacaq. Bir, Avropaya göstərəcək, bir görürsünüz. Mən buna görə diktatura qurmuşam. Mən olmasam bura gəlir, bu saqqallı abidən qurban gəlir. Birisi də olacaq burada. İkincisi, səni xalqlara göstərsin ki, bax, mən olmasam, bu abidən qurban gəlir, səni zoruna tumanı geydirəcək, yəni, başqa zoruna hicab bağlatdıracaq. Sənin bir şey yoxdur, dostlar. Bu bir siyasətdir, onu bilərsiniz. Ona görə də xalq səbirli olmalı. Qətiyyən bu provokasiya getmək olmaz. İlham Əliyevin yeganə məqsədi alçaqlı və namussuzluq eləməklə son vaxtlar artıq namussuzluğa başlayıblar, qadınlar tuturlar. Ki, bəlkə bu yandan da nə edirlər, ha? Özlərin qulbəsələr əli ilə irad bildirirlər. Elə bir o hisləri toxunurlar dindarların ki, kişi də özünü qalxmaz ayağa. Kişi də haradasa, haradasa, yəni çıxın küçəyə, qətiyyən. Sakit olsun yerinizdə. Heç sən küçüyə çıxıb eləməsin. Qətiyyən. Baxın nə başı Fələstində. Fələstinlər ölülə haqqı dünyaya göstərirlər. O zaman öləcəyik də. O zaman öləcəyik. Şəhid oldu, baxın. Ölə-ölə İsrailin terrorçu dövləti olduğunu, siyonizmin bəşəriyyətin düşməni olduğunu bütün dünyaya sübut elədilər. Allahın kəraməti buradadır. Bizdə də qoyun tutsunlar. Narahat olmayın. Səbirlə mübarizə aparmaq lazımdır. Təbliğat, xalqın geniş əksəriyyətini, yalnız dindarları yox, dindar olub ateistləri də birləşdirib, hamını qandırmaq lazımdır ki, akilər, biz ədələ verməsək, hamımız, dünənki düşmənlər, bir-birini söyənlər, təhqir edənlər, hamımız anamızı ağlatacaq, bu. Bu adamın siyasəti budur, parçalayıb, midir bizi bu xalqı, üzr üçün ifadəyə görə. Ona görə də, abid, mən isə bilirəm ki, dindar qardaşlar, o həbs odan daha doğrusu, dindar hamı dindarıq biz. Bu həbs olunan adamlar ki var, heç bir halda hakimiyyətin provokasiyasına uymasınlar. Buyurun. Təşəkkür edirəm Qurban bəy. Bu çox maraqlı nöqtəyə toxundunuz. Nikola Machiavelli öz hökmdar əsərində bunun qaydasını və üsulunu yazıb. Və biz baxıb görürük ki, tarixə diktator kimi düşmüş və hal-hazırda da diktatura ilə məşğul olan, yəni ölkəni diktatura ilə idarə edən insanlar Nikola Machiavellinin məsləhətləri üzrə hərəkət edirlər. Machiavelli nə deyirdi? Deyirdi, əgər hiss eləyirsən ki, xalqın sənə dəstəyi azalıb və sənin taxtın üçün təhlükə yaranır, bir harici düşmən uydur və onun qorxusu ətrafında, xalqı öz ətrafında birləşdir. Və deyir, əgər görsən ki, xarici düşmən sən elan eləməyə qədər cəsarətin, gücün, qüdrətin yoxdur, onda daxildə bir düşmən uydur, yarab, düzəld və xalq məcbur olacaq sənin ətrafında yumruq kimi birləşəcək. İndi mən Nikola Machiavelli-dən bir addım irəli gedirəm. Əgər sən Fransa kralısansa, misal çəkirəm Fransa kralı,
Ve sana Roma papasının desteği lazımdırsa, onda ülkede protestantlara karşı təqibleri başla. Gör Roma papası sana bir katolik kimi, katoliklerin başçısı kimi necə desteği olacak. Eyni şeydir. Qurban Bey düzgün vurğula bey. Evvellerde biz bunu demişik. İlham Əliyev hakimiyeti İranı bir cür şantaj edir ki, baxa mənə destek olmasın. Bax, demokratlar gelicek, ölkə NATO'nu soxacaklar, belə olacak, elə olacak. Ve Avropanı da şantaj edir, Qərbi de şantaj edir ki, bax, mənə destek olmasınız. Bax, bu saqqallılar gelicek, belə olacak, əmmama olacak, bilmem, İslam şəriət dövlət olacak vs. vəlaxır. Ve sizin borcunuzdur məni destek eləməyə. Ve biz baxıb görürük ki, çox təəssüf ki, hər iki tərəf. İranda İlham Əliyevin şantajına gedir və Qərbdə İlham Əliyevin şantajına gedir. Amma bu son dövrə qədər idi. Yəni, söhbət Azərbaycanın nümayəndə heyəti Aşbada deyildi. Aşbada olanlar İlham Əliyevin nümayəndə heyəti idi. Onlar Aşbadan qovulandan sonra artıq münasibətdə dəyişib. Və biz də bir xalq olaraq, biz də özümüzdə neyisi dəyişməliyik. Ki, həm hakimiyyətə göstərək ki, biz də dəyişdik. Və həmçin də dünyaya göstərmək ki, bəli, artıq biz də dəyişirik. Amma bizim dəyişməyimiz üçün nə lazımdır? Siyasi arenaya çıxmaq lazımdır. Çünki siyaset elə bir, bilməm, tamaşa deyək, elə bir proses deyək ki, bu səhnədə üç iştirakçı olmalıdır. Birinci hakimiyyətdir, ikinci müxalifətdir, üçüncü xalqdır. Amma biz baxıb görürük ki, 10 illərdə süni şəkildə bu xalq siyasi arenadan uzaq saxlanılıb. Bəli, burada obyektiv, subyektiv səbəblər ola bilər, bəzən müxalifətin günahından, ucbatından ola bilər, bəzən hakimiyyətin həddindən artıq sərt olması, agresiv, represiv olması. Bəli, bunlar öz yerindədir. Amma bu heç də əsas vermir ki, Azərbaycan xalqı könüllü surətdə siyasi meydan tərk eləsin. Bunu demişəm, bəlkə biraz bir ədəbdir misalı, amma siyasət elitar bir məşğuliyyət növüdür. Yəni, küçədə olan ağaclar siyasətlə məşğul ola bilməz. Daşlar siyasətlə məşğul ola bilməz. Göydə uçan quşlar, yerdə qaçan heyvanlar siyasətlə məşğul ola bilməz. Siyasət fəqət insan üçündür. Əgər biz qəbul ediriksə ki, insan bu yaradılış strukturunun pikində yerləşən ən yaxşı bir məxluqdur, ən yaxşı bir yaradılışdırsa, onda siyasət elə bizim üçündür. Biz könüllü surətdə siyasətdən imtina eləyəndə üzr istəyirəm ifadəmə görə, o daşdan ağacdan heç bir fərqimiz olmayacaq. Çünki onlar da siyasətə qarışmırlar. Və bizim təklif elədiyimiz, yəni bu oturduyuq, yığışdıyıq və 26 mart aksiyası ki oldu Almanya'da və buradan təşəkkür edirəm həmin aksiyada iştirak eləyənlərə, Qurban bəy sizə də və digər kanallara da ki bunu işıqlandırdınız. Maraqlı zənglər gəldi bizə elə Almanya'dan, Hollandiya'dan və digər ölkələrdən ki, növbəti dəfə eləyəndə bizə xəbər verin, biz də gələk Almanya. Amma biz belə qərara gəldi ki, hamının Almanya yığışmasına ehtiyac yoxdur. Əlbəttə, əgər bir gün ehtiyac olacaqsa, Avropada hamımız Strasburg'a yığışa bilərik. Ki, bunda müzakirəsi gedir, artıq başlamışıq. Və mütləq o gün gələcək ki, hamımız Azərbaycana yığışacaq. Amma hələlik, inşallah, hələlik hərə öz ölkəsində, yəni hansı ölkədə yaşayır hal-hazırda, orada həmin aksiyalardan eləyik. Və bunun üçün də biz 28 may tarixini seçdik. Niyə görə? Çünki bu tarix bizim üçün önəmlidir və mən bu mövzunu artıq müzakirə elədim sizinlə, izah elədim. Hakimiyyət üçün də önəmlidir. Və bizim hal-hazırda Azərbaycan xalqının nə ki problemləri var, bütün problemləri. İstəyirsə adını uşaq pulu qoyun. İstəyirsə təhsilin bərbad olması, səhiyyənin bərbad olması, polisdə işgəncələr, bilmirəm, prokurorluqda işgəncələr. Nə problem varsa, hətta ailələrin dağılması belə. Hamısının kökü və səbəbi siyasidir. Hamısının kökü siyasidir. Bu necə ola bilər ki, Azərbaycan kimi ölkələr Avropada da var. Yəni, belə götürük, Belçika Azərbaycandan ən azı 2 dəfə azdır ərazisinə görə. Və necə ola bilir ki, Belçika adlı ölkədə bu cür məişət və problemlər yoxdur ümumiyyətlə. Məişət problemləri. Mən nə yiyəcəm, səhər çörək, hardan çörək tapacağım, minimum əmək haqqı həddindən artıq aşağıdır, pensiya yaş həddindən artıq yuxarıdır. Yəni, onlar insanlar orada belə problemlərlə zihinlərini məşğul eləmirlər. Çünki onların mənbəyi olduğu bir hakimiyyət formalaşıb Belçikada. Və bu hakimiyyət də özü bilir ki, boynunun borcudur Belçika xalqına xidmət eləmək. Hansı ki, bizdə o yoxdur. Bizə o günü göstərmədilər. Və
Ve bilirsiniz ya, süni şekilde bizim boynumuza koydular ki demokratiya çok qəliz, ali dəyərdir, Azərbaycan xalqı hazır deyil, Sovetin boyunduruğu vesaire ve lahır, insanlar səhv seçim eləyəcək, insanlar başını başına bıraksan, ne bileyim, gedib mollanı seçəcək, gedib cinayetkar kriminal avtoriteti seçəcək vesaire ve lahır. Eyb yox. 30 ildə Azərbaycan xalqı üzr istəyirəm, bir dəfə səhv eləyər, iki dəfə uzağı, üç dəfə səhv eləyər. Və salam, 20-ci ildə artıq düzgün, normal bir insanı seçəcəkdi Milli Məclisə. Amma bu hakimiyyət neyinədir? 30 il müddətində Azərbaycan xalqını seçimdən və səhv seçiminin üzərindən öyrənib inkişaf eləməyinin qarşısını aldı. Moskva birdən tikilib, xeyr. Hazırda burada yaşayıram Almanya'da. Benim Almanya birdən-birə belə oluyor. Almanlar benim tarixdə səhvə yol verməmişdilər, vermişdilər. Birinci Dünya Muharibəsi də, İkinci Dünya Muharibəsi də o Almanya və digər Avropa ölkələrinin səhvlərinin nəticəsiydi. Və onlar bu səhvləri eləyə elə öyrəndilər və mən əmin eləyirəm sizi ki, istənilən Azərbaycanlını bu dağa dilləndir söz, əlbəttə söhbət hakimiyyətdə yer alan, keyfi kök olanlardan getmir. Ən azından bu izləyicilərdən. Kimdən soruşsak, hamı istəyirsiniz gəlib Almanya'da yaşamağı. O Keramet Böyüçöl'ün bir sözü var idi. Kimden soruşuram ki, kim Finlandiya'da yaşamak istiyor, kim Finlandiya'nı beğenir, kim Finlandiya'ya köçmek istiyor, hamı deyir mən. Deyir ama desem ki, kim Azerbaycan'ı Finlandiya kimi eləmək istiyor? Hamı deyir, çekir özünü kenara. Başa düşmedim. Bəs Finlandiya özü 5 günü Finlandiya olub. Hey, bugün dünyanın en xoşbəxt xalqı olan ilk beşlik dövlətlərdədir. Özü de değişir ha, bir defa üçüncü yer olur, bir defa ikinci yer, bir defa dördüncü yer, bir defa birinci yer. Yani böyle, bak, xoşbəxt xalqı hakimiyet yaratmalıdır, hakimiyet tərbiyə eləməlidir. Ama bir şərti var bunun ki, hakimiyeti xalq seçməlidir. Başa düşürəm, kimse düşünə bilər ki, burada dövr yaranır. Ama ilk addımı hakimiyet jest eləməliydi Azərbaycan xalqına. Seç, səhv seçersen səhvindən öyrənərsin. Ha, ne ola ki, hansısa bilmirəm, pulu olan hacı bir inək dana kesti, ehsan payladı, camaat geldi ona ses verdi. Olsun, zaten tarixdə da bu olub. Həsən bəy Zərdabinin bu əhvalatını hatırlayırıq da, onun kəndində olan bir hacını, varlı hacı ehsan vermişdi, onu seçdilər. Ne olsun, Həsən bəy Zərdabi dedi ki, əyb yox, Azərbaycan xalqı səhv seçməlidir. İndi bu növbəti 4 il, 5 il ərzində bu səhvini anlayacak, başı daşdan daşa deyəcək və ağıllanacak, gələn dəfə səhv seçim eləməyəcək. Həsən bəy Zərdabi oldu və yaxud da başqası oldu. Bir şey dəqiqdir ki, ikinci dəfə bu səhvi təkrarlamayacak və həmçinin də Azərbaycan xalqı özündə o qüdrəti hiss eləyəcək ki, bəli, dövlətin sahibi mənəm, niyə? Çünki dövləti, yəni bir xalqı sistemli idarə etmək üçün hakimiyyəti mən seçirəm, mən bəyəm. Amma bizə bu şansı tanımadılar. Və bizim indi borcumuz, bunu Azərbaycan bir ziyalı kimi deyək, jurnalist kimi deyək, ne istəyirsiniz ad qoyun bizə. Xalqın xidmətçisi kimi, qulluqçusu kimi, ne istəyirsiniz ad qoyun. Bizim borcumuzdur ki, sizə anladaq ki, bunun səbəbi budur. Və yeganə yol siyasi arenaya Azərbaycan xalqının gəlməsidir. Çox insan oturub fikirləşirdi ki, illərlədir. Ay, Amerika gəlir dəstək versin, Avropa dəstək versin. Xeyr, xarici faktor axtarmağına dəyməz. Çünki əgər bugün Azərbaycanda hakimiyyət dəyişikliyi fərqi yoxdur. Rusiyanın, Amerikanın, Avropanın, bilmirəm, İranın, Türkiyənin, hər kimin yəni xarici təsir rolu olaraq dəyişəcəksə, hakimiyyətə gələn yenə də sizə xidmət eləməyəcək. Həmin dövlətlərə xidmət eləyəcək. Azərbaycan xalqını isə bu lazım deyil. Baxın, Teymur Bey'le efirde olan da Gürcistan'da olan aksiyanı koydu ve mende sual yarattı. Haklı sualdı. Kimi dinlendiyse bir çox insanlar Gürcüleri beğenmir. Ermenini beğenmir. Fransızı beğenmir. Ya sadece 3 misal çektim. Yaxşı, biz beğenmirikse onda demeli özümüzü onlardan üstün sayırız ki onları beğenmirik. Eğer hakikaten de üstün ise ya niye biz öz hakimiyetimizi onlar kimi qura bilmirik? Hı? Axı, Fransa'da bir 17 yaşlı yeni yetməni polis güllələdiyinə görə gecə ilə camaat qalxdı və şəhəri yandırdı. 5 milyard euro ziyan vurdu dövlətə. İndi kimsə deyə bilər ki, göy yaxşı iş gördülər, öz dövlətlərinə ziyan vurdular. Bəli, nəinki yaxşı, müqəddəs iş gördülər və hakimiyyətə anlattılar ki, bu dövlətin sahibi mənəm. Çaşma. Gələn dəfə çaşarsan, doğru dildə deyirəm, üzüllə hesab eləyər. Gələn dəfə çaşarsan,
gəlib səni sarayı uyandıraram. Və görüm indi bundan sonra Fransız hakimiyyəti Fransa xalqı ilə elə rəftar eləyə bilər. Yox, amma Azərbaycanda yüzlərlə əskər və zabiti işgəncə, zorladılar, lom, armatur, plastik turba, butunqa. Cıngır çıxmır Azərbaycan xalqına. Güclə, bəlanla, zülm-i əkbərlə, belə demək mümkünsə, 200 nəfər adam güclə yığa bilirdik hərbi prokurorluğun qabağına etiraz aksiyasına. Belə şey olmaz. Və biz düşündük ki, Qurban bəy əzizləyicilər, İndi bu Andaluniya kitabındakı bu mövzuya toxunulub, yəni X gününün təyini və s. vəlaxır. İlk öncə həmin müzakirələrin Qurban bəy də bir hissəsi olub. İlk öncə Avropada bunu eləmək lazımdır. Niyə? Çünki Azərbaycanda baş üstüdə indi İlham Əliyevin həbs, təqib, təzik, represiya, işdən çıxarma və s. kimi üsulları var. Amma Avropada yaşayan Azərbaycanlılar üçün bu təhlükə yoxdur. Və Azərbaycanda yaşayan soydaşlarımız heç bir halda fikirləşməməlidir və məyus olmamalıdır ki, Azərbaycandan qaçıb canını qutaran Avropaya gedənlər gedir, sakit oturur, həyatını qurur və salam. Xeyr. Bu hissi Azərbaycan xalqına yaşatmamalıyıq. Və bugün damarında Azərbaycan qanı axan, özünü kişi hesab eləyən, qeyrəti olan, xırda arpa dənəsinin dörddə biri qədər qəlbində vətən yanğısı olan insan, bu aksiyalarda iştirak eləməlidir. Və bunun üçün də məsləhət məşvərətdən sonra qərarı gəldi ki, 28 may tarixində saat 14:00-da hələlik Almanya, Fransa, Hollandiya, Belçika, İsveçdə. İndi hər elə bir ölkədə bir şəhərdə, paytaxtda, bəzi ölkələrdə bir neçə şəhərdə ki, bu aksiyanı planlaşdırıq. Biz arxa fonda, yəni telefon zəngləri, konferanslar və s. Ki, heç olmasa sadə bir strukturu quraq və sonra çıxıq başlayıb bunu ictimailəşdirmək və biz inanırıq əziləyicilər və Qurban bəy ki, biz bunu ictimailəşdirəndən sonra, çünki bugün ABA mediada bu məsələni müzakirə edirik, indi Azər Freedom'da sabah, büyüsü gün başqa kanallarda da və təkrar-təkrar bu müzakirələr olunacaq və biz bir var qapını aralı saxlayırıq, biz darvazaları geniş açmalıyıq ki, Avropada olan hər kəs, müxtəlif təşkilatların nümayəndələri, müxtəlif partiyaların nümayəndələri, müxtəlif kanallar hamısı gəlib burada iştirak eləsin. Çünki Azərbaycan təkcə Abid Qafarovun vətəni deyil, Azərbaycan təkcə Qurban Məmmədovun vətəni deyil, bu bizim hər birimizin vətənidir. Və bugün mənim burada çıxıb danışmağım heç kimdə o təəssüratı yaratmasın ki, bu aksiya Abid Qafarovun aksiyasıdır. Xeyr, bu Avropada yaşayan və həmin aksiyaya qatılacaq bütün soydaşlarımızın aksiyasıdır. Hər birimiz bunu qucaqlamalıyıq və bununla da birincisi biz mesaj verməliyik ki, Respublika məfhumu anlayışı bizim üçün çox ali dəyərdir. Niyə görə? Çünki Respublika sözünün politoloji lüğətdə geniş mənası var. Nə deyil? Elə bir dövlət quruluşudur ki, orada hakimiyyətin mənbəyi xalqdır. Elə bir dövlət quruluşudur, orada hakimiyyətin bölünməsi var, yəni qanunverici hakimiyyət, yəni icra hakimiyyəti, məhkəmə hakimiyyəti. Bax, məsələ buna görə Respublika sözünü tarixdən və zəhinlərdən silmək istəyirlər. Niyə? Çünki Azərbaycanda bunların heç biri yoxdur və maksimum dərəcədə çalışırlar ki, heç biri də olmasın. Çünki, baxın, axı, Azərbaycanda neyiniblər? Dövlət bərabərdir, hakimiyyət, o da bərabərdir, İlham Əliyev. Bugün dövlət bu Mirşahini bəzən biz tənqid edirik, bəziləri təhqir edir ki, bir kəm çıxdı dedi ki, amma düzgün şey vurğuladı ki, mən ata dövlət deyəndə İlham Əliyev, ana vətən deyəndə Mehriban Əliyev mənim üçün nəzərimdə canlanır. Əslində Azərbaycan xalqı da mesaj verdi ki, siz bəyənməsəz də, siz bu sözümə görə mən tənqid eləsəz də, təhqir eləsəniz, ölkəmizin reallığı budur ki, biz sürətlə bu bərabərliyə doğru hərəkət edirik. Və Respublika ilə diktatura bir yerə sığmır. Mən keçən dəfə misal çəkmişdim, üçüncü kitabın Mələyin ölümündə də bunu izah vermişəm. Roma Respublika idi. Romanın Respublika tarixi nə vaxt bitdi? O vaxt ki, Qay Yuli Sezar özünü diktator və imperator elan elədi. Və səlam, bununla da Romanın Respublika tarixi bitdi. Bizdə də belədir və biz bugün baxıb görürük ki, dövlət, bilmirəm, necə izah edim, dövlət
bir ovuç mafiyoz qrupun, terror təşkilatının əlində bir qamçı kimidir, bir şallah kimidir, bir zopa kimidir və üzr istəyirəm ifadəmə görə bir paz kimi istifadə olunur. O paz ki, tərtərdə əskərlərə yer edildi. O şallah ki, polis bölmələrində və prokurorluqlarda vətəndaşların kürəklərinə indirilir. O zopa ki, Azərbaycan xalqının başına indirilir. Və belə olduğu halda, niyə Azərbaycan xalqı bu pazı, bu zopanı, bu şallahı sevməlidir? Ümumiyyətlə, paz müqəddəs ola bilərmi? Zopa müqəddəs ola bilərmi? Lütfən, mən üzr istəyirəm. Yadan çatmayayım. Burada bizim İbrahim Azər adlı bir qardaşımız çox gözəl bir şey yazıb. İstəyirəm onu çatdıramam ya. Qoymuşam ekrana, sağ olsun bizim rejissorumuz. Deyir, İrəm Əliyev heç diktator da deyil. O sadəcə düşməndir, düşmən. Diktator öz xalqını ölkəsindən qovmur. Doğrudan belə daha bu. Çünki diktatora güc lazımdır. Ordu lazımdır, adam lazımdır. İşləsin, yeysin, dağıtsın. Diktator xalqını küçəyə qovmur, xarici ölkələrə qovmur ki, didərgin salmır. Bunu nəhayət anlamaq lazımdır. Mən Abid bəyin icazəsi ilə onun dediyi fikirlərə bir aydına gətirmə, əlavə eləmək istəyirəm. Tamaşaçılar bilsin ki, söhbət nədən gedir. Abid bəy birdən belə keçdi mövzuya. İnsanlar bəzən elə bilirlər ki, onun bildiyini hamı bilir. Belə bir problem yaşanır. Abid Qafarov da o insanlardan biridir. Mən də bəzən danışan elə bilirəm ki, mən danışdığım mövzudur, hamı bilir. O da detallar adam demir. Tamaşat ha quraq diyor, nə demək istəyir bu? Dostlar, Abir Qafarov Andalina kitabında X günü deyilən bir nəzəriyyə deyək də şərh eləyibdir. Bədii formada. Biz payız axşamı, bir payız axşamı deyə neçə vaxtı təbad aparırıq. Həmin o bir payız axşamına, o X gününə xalqa hazırlanmaq üçün biz qərar verdik ki, bunu başlayaq məşqə Avropadan kiçik. Tədbirlərlə məşq eləyək, xalqımızı həmin o X günü hazırlayaq. Bir neçə gün bundan qabaq, mən efirimizi başdan qoymuşdum, yazı gəlirsə, bitdi danışmaq. Danışmaqdan işə keçmək lazımdır. Bugün Avropada bu işin başında duran kişilər var, şəxsiyyətlər formalaşıb, uzun müddət mübarizə aparırlar. Onlardan biri də Abid Qafarovdur. Abid bəy burada dönə-dönə o şeyi vurğuluyor ki, bu Abid Qafarovun tədbiri deyil, onu elə belə demir. Yəni, bilərsiniz ki, bizim hazırlamaq istədiyimiz və inşallah böyük uğurla da həyata keçirəcəyimiz bu tədbirin təşkilatçısı Azərbaycanın Avropada yaşayan ziyalılarıdır, ləyaqət dövlətləridir. Bunların arasında, görəcəksiniz siz inşallah həmin gün, bugünə qədər bir-biri ilə yola getməyən, düşmən olan adamlar var. Nəhayət hamı başa düşübdü ki, deyəsən bizi hansısa bir şeytan əlindən ayrı parçalayıb, düşmən eləyib, başımızı oynasıblar. Şükür Allahın böyülüyünə. Yavaş-yavaş hamı bu fikrə gəlir. Ona görə də dostlar, biz qərar gəlmişik ki, 28 mayı həmin X gününün bir kiçik modeli kimi yoxlaq görə elə. Bu xalq nəyə qadirdir? Özümüz nəyə qadirik? Biz 6 ildir danışırıq. Bir iş görə bilmişik, yoxsa yox. Məndən qabaq 6 il nədir? 20 il danışanlar var. Bir şey var ortada, yoxsa yox. Və ya da Avropada burada özünü, ay, mən müxalifətəm, mən iqtidar istəmirəm deyən adamlar var. Buradan deyən bir şeyini biləsiniz, əzəm vətənilər. Son zamanlar Avropa dövlətlərində artıq aili paradigmlər. Avropada, deməli, o qaçqın statusu müraciət edən adamlara hamıya sual verilir və hamını izləyirlər, biləsiniz. Ki sən Avropada Azərbaycan hakimiyyəti əleyhinə olan tədbirlərdə iştirak eləyibsə, yoxsa yox. Eləmsən, subutu görsət. Bunu hamı bilsin. Və şəxsən mən, Məmməd Uğurban Cəlaloğlu, burada İngiltərənin müəyyən orqanları mənə çağırıb, müəyyən şeydən dindirəndə, Avropa ilə də bağlı mənə sual veriblər və mənim bu dediklərimi Avropa dövlətə çatdırıblar. Mənim rəsmi mövqeyimi demişim hamıya. Ki, Azərbaycan, xüsusən Rusiya, Azərbaycan üzərindən özünün agent şəbəkəsini yaradıb Avropada və İngiltərədə. Rusiya. Mən deyilə, bu necə sot edə bilərsən? Dedim, çox sadə. Siz baxın, görün, Avropada, məsələn, Berlində, nə bilim, Strasburqda, haradasa Azərbaycan hakimiyyətinin əleyhinə miting ilə tədbir keçirəndə neçə nəfər iştirak edir? Kimlər iştirak edir? Və siz fikirləşmirsiniz ki,
Bu boyda milyon 800 min insan var da Avropada. Helali bize məlum olan rəqəm də bu. Getdi artır. Hamısı deyir ki biz müxalifətik. Hökumət biz təqvirib qaçmışıq. Adama deyirlər sən hökumətə necə narazısan ki sən bu hökumətin əleyhində tədbirdə iştirak eləmirsən. Burada İngilisin nümayəndəsi deyəndə bir baxdı dedi ki bu iki nəfərlə danışan Abid bəy döndü bir-birindən dedi ki bəs adam düz deyir də doğrudan iş bizimə fikir verməmişik. Bu adamlar narazıdırlar sabotunda hardadırlar bu narazı adamlar. Və əslən vətənlər biləsiniz. Şəxsə mənim o mesajlarımdan sonra Avropada dövlətlər miqrasiya orqanları ən vacib sübutlardan biri də bunu götürürlər ki, sən bu tədbirdə iştirak eləmişsən, sübut elə. Biz həm də bu 28 may tədbirindən özümüzü müəyyənləşdirəcəyik, Azərbaycan xalqı üçün müəyyənləşdirəcəyik. Avropa dövlətləri üçün də müəyyənləşdirəcəyik ki, kim doğrudan da bu rejimdən narazı olduğuna görə qaçıbdı Avropaya, kim də agent olmaq üçün qaçıb, kim kef üçün gedib, kim biznes üçün gedib özü bilər. Hamı nəzərə alsın. Bu davam edin. Çox, çox vacib nöqtəyə toxundunuz Qurban Bey. Mənim özümə də artıq bir neçə zəng gəlib ki, müxtəlif Avropa gələndən ki, biz müsahibədə, məhkəmədə belə bir suallar verirlər bizə. Haçan olacaq, nə olacaq, bizi də xəbər eləyin və s. və laxır. Amma bilirsiniz, əzizləyicilər, siyasət belə şeydir ki, bununla mövsümü xarakterli məşğul olmaq olmaz. Bununla daimi xarakterli məşğul olmaq lazımdır. Çünki bir cəmiyyət nə vaxt deqradasiya uğrayır? O vaxt kətalət yarandı orada, hərəkətsizlik yarandı. Lap yaxşı, hakimiyyət değişecek, öz milli hakimiyyətimizi quracaq, əla. O demək deyir ki, hər kəs çəkilib oturmalıdır evində. Xeyr, tənqidlər olmalıdır, daha yaxşı təkliflər olmalıdır. Bunun boşluqları oldu, boşluqlardan nəticə çıxarmaq, səhvlərdən nəticə çıxarmaq, daha yaxşı, daha yaxşı, daha yaxşı. Avropa ölkələri bu cür eləyirlər, qabağa gedirlər. Biz də onu eləməliyik və bugün bir vacib, digər vacib nöqtəyə də toxunun. Qurban bəy çox incə toxundu bu məqama. Baxın, əzizləyicilər, ən böyük təhlükə bizim üçün ən yaxın olan təhlükədir. Bu dəqiqə bizə Azərbaycan xalqına ən yaxın təhlükə İlham Əliyev hakimiyyətidir. Çünki məhz İlham Əliyev, Abid Qafarovu Fransa, Ermənistan hakimiyyəti həbs eləmədi ki, misal verir, ama özümdən misal çəkirəm mənə. Tərtərdə əskərlərimizi Fransa, Ermənistan hakimiyyəti işgəncə verdi, zorladı. Yox, yox. İlham Əliyev hakimiyyəti. Qurban Məmmədov Fransa hakimiyyətinin əlindən qaçıb gəlib İngiltərəyə. Yox, Azərbaycan hakimiyyətinin əlindən. Abid Qafarov da həmçinin. Bugün sizin uşaqlarınızı uşaq puludan və normal insan kimi böyümək üçün bütün hüquqlardan məhrum eləyən hansı hakimiyyətdir? İlham Əliyev hakimiyyətidir. Bugün hər bir Azərbaycanlı üçün fərqi yoxdur, ölkənin xaricində ya ölkənin daxilində yaşasın. Ən yaxın təhlükə İlham Əliyev hakimiyyətidir. Onlar hakimiyyətdən gedəndən sonra kim xalq kimi seçəcək, kim gələcək hakimiyyətə, o bizə nə edə bilər, ədalətli olar, ədalətsiz olar, zalım olar, nə olar, nə olar. Bu ikinci, üçüncü, dördüncü dərəcəli məsələlərdir. Fakt İlham Əliyev bizi qırır millət olaraq. Bitirir. Yer üzündə ikinci dövlət tanıyırsınız, quru sərhədini öz vətəndaşının üzünə bağlasın. Var, varsa yazın. Yoxdur, bu artıq bu necə deməlidirlər ki, bu ölkə artıq sizin deyil. Hər kimindir, fərqi yoxdur. Bu hakimiyyətin mənbəyi Rus oldu, bilmirəm Putindi, bilmirəm Ermənidi, hər kimdirsə fakat Azərbaycan xalqı deyil və bu dövlətin də sahibi, biz baxıb görürük. Çünki dövlətin sahibi biz olsaydı bizim üzümüzə qapı bağlanmazdı. Bu dövlətin sahibi hər kimdirsə hal-hazırda Azərbaycan xalqı deyil. Və mənim üçün artıq fərqi yoxdur ki, kimdir sahibi. Artıq mənası yoxdur. Fakt mən deyiləm. Və biz artıq öz dövlətimizi qaytarmalıyıq. Və bunun üçün də fərqi yoxdur. Qurban bəylə mənim münasibətim yaxşıdır, ya pisdir, ya digər, misal üçün Teymur Emin bəyli ilə mənim münasibətim yaxşıdır, ya pisdir. Biz ən böyük təhlükəyə qarşı mütləq birləşməliyik. Başqa variantımız yoxdur. Haçan biz ölkədə normal hakimiyyət qurarıq, demokratik şərait olar, gəlirik ictimai televiziyanın efirində dəyirmi masa nə problemlərimiz var müzakirə eləyərik. Və salam. Bugünə olan vəzifəmiz respublikamıza sahib çıxmaq və dövlətimizə sahib çıxmaqdır. Və əgər bugün biz Avropada, mən baxdım, kimsə yazı pəncərəsində yazdı ki, Avropada olacaq bu
aksiyalar ne netice verecek? Mən sadə bir cavabı var. Bunun cavabı var. Birincisi, biz heç bir hərəkət eləməsək, nə ölkə daxilində, nə ölkə xaricində, dəqiq heç nə dəyişməyəcək. Amma bəzən Leninin də olsa, xoşum gəlir bu sözdən ki, bir qığılcımdan alov doğa bilir. Yetər ki, biz bu qığılcımı olaq. Buyurun, Qurban Bey. Abi, təşəkkürlər. Bu tədbir, dostlar, iki vacib funksiyası var. Bir, xalqı o vacib olan günə hazırlamaqdır. O bir payız axşamına, bir x gününə. İkincisi, onu Abid bəy dedi, yenə də öyle bilir ki, o bildiğini hamı bilir deyə, belə üstündən keçdi və güncül. Azərbaycanı Avropa parlamentinə qovublar. Avropada Azərbaycan təmsil olunmur. Amma onu təmsil edən kişilər var axı Azərbaycanda, Avropada. Onu təmsil edə biləcək kişilər var axı. Bu tədbirlə biz həm Avropaya göstəririk, xalqımız var, ölmüyor bu, o yaşayır. O xalqın təmsilçisi. Bu tədbirdə iştirak edənlərdir, bunu təşkil edənlərdir. O mikrofon əlində müxtəlif dövlətlərdə Azərbaycan səfirliklərinin qabağında danışanlardır. Və bu adamlar sabah gelib Avropa parlamentə çıxış edəcəklər. Abid Qafarov, onun dostları orada Avropada olanlar mütləq çalışacaqlar ki, Avropa Şurasında Azərbaycan təmsil olunsun. Xalqla təmsil olunsun. Həqiqi Azərbaycanlarla təmsil olunsun. Bunun üçün nə etməliyik? Biz öncə Avropa sütür etməliyik. Biz varıq axı. Budur, bizim gözümüz budur. 700 min insan haq tələb eləyir, hüquq tələb eləyir. Bu baxımdan bu tədbirin çox böyük əhəmiyyəti var. Ümid edirəm ki, Avropada yaşayan qardaşlarımız və tək Avropada yox. Bunu, bu tədbiri yenə deyirəm, Abid bəy danışanda ümumiyyətlə bütün o bilən insanlarda bu eyib var, nöqsan var. Bu tədbir sadəcə Avropa üçün deyil. Xaricdə yaşayan bütün vətəndaşlar yaşadıkları dövlətlərin ərazisində Azərbaycan səfirliklərinin qarşısında 28 may günü yığışmalıdırlar. Şuarlar əvvəldən müəyyənləşdiriləcək, deyiləcək, tədbir senar əvvəldən hazırlanacaq, eyni qaydada, eyni şuarlarla. Yəni, bu klon, belə bir ki, klonlaşdırılmış tədbirlər olacaqdır. Və bunu bütün dünya görməlidir. Avropada bu tədbirlərin aparıcı hissəsi olacaq. Buyurun. Və burada, təşəkkürəm Qurban Bey, düz deyirsiniz. Mən bəzən sürətlə danışıb üzərindən keçirən mövzuların bu alt yapısını siz izah edəndə... Bunu səbəb edirsən, nə David Bey? Sən başqa elə deyirsən, danışmışsan deyə, bu dəqiqə bizdə 3600 canlı izləyici var tək YouTube-da. Bəli. Bəlkədə baxış gedir. Sən danışmışsan mı, Abid? Mən bayaq... Aba Media'dan. Aba Media'ya mən Temur Bey'e salam deyirəm. Temur Bey'e mən yazdım. Verilişə 15 dəqiqə almış da, ona 2 saat almış da ki, mənə link at, nəsə bir deyirsən, texniki problem olub, mənə link atmadı o. Mənə də linki təxminə 10 dəqiqə qabaq atdı efirdən, nəsə alınmadı. Sən orada danışmışsan deyə, sən elə bilirsən ki, hamı sənə qurağı asır. Mən bilməm, nəsə nəfəsə qurağı asırdı orada. Burada cəmaat birində hər işdir. Ona görə danışan elə danışmalıyıq ki, əlifbasından adam zəyə qədər. Düz, düz. Və tam razı əslində təkliflər də oldu ki, bunu Amerikada eləmək. Çünki bilirsiniz, əzizləyicilər, biz Azərbaycanlar, yəni bizim dövlətimizi, vətənimizi elə kökə salıblar ki, biz dünyanın hər dörd bir tərəfinə dağılmışıq. Rusiyada da varıq, Gürcüstanda da varıq və əli yeri gəlmişkən, indi Rusiyada yəqin ki, İlham Əliyevin dostu və ağası himayədarı Putin icazə verməz, amma Gürcüstan özü daxil olmaqla oradakı Azərbaycanlılar da eləməlidir. Bəli, Amerikada yaşayan, Kanadada yaşayan. Rusiyadakılar da eləyə bilərdi ya, niyə söz vermiş, kimdir şey Putin? Bəs biz 2018-də, 2019-cu ildə mənim o təşkil edədim, o virtual mitinglər var da yığışırdılar zallara, istifa, istifa, elə bir deyil ki o. Rusiyada yaşayan Azərbaycanlılar daha çox fəallıq eləməlidirlər. Dökülmək lazımdır Moskvada Azərbaycan səfirliyin qabağında o rüşvətxananın qabağına. Rədd ol deyə istifa səslənməlidir. O şuarla səslənməlidir. Rusiyadakı Azərbaycanlıları Azərbaycana buraxmayan Abid Qafarovdur. Dərmə Zahiddir. Teymurdur. Qurbandı kimdir ki? Ona görə də Rusiyadakı qardaşlarımız daha çox fəallıq eləməlidirlər. Mən çox sevinərəm və buradan əslində elan edirəm ki, Rusiyadan kim eləmək istəyirsə, kim ortaya çıxa bilərsə, bu işin təşkil edir və s. və laxır, əlaqə saxlasın, koordinasiya olunmuş şəkildə bu işləri
qabağa çəkək. Düzdür, biz demirik ki, hələ vaxtımız çox var, xeyr. Biz deyirik ki, vaxtımız var. 48 günümüz təxminən var. Amma biz artıq indidən bunun detallarını bilməli ki, harda, necə, kim istəyirsə məxfi saxlamaq istəyirsə 20 nəfər sadəcə spontan bir aksiya eləmək istəyirsə, o da yetərlidir, o da əladır və biz indi bu gün yaxınlaşdıqca biz elan eləyəcək ki, insanlara müraciət eləyəcək ki, kim harda nə çıxsa qabağına, kim misal üçün Facebookda kimsə qoyub ki, bu Rusiyanın filan şəhərində ya Fransanın Nant şəhərində olan etirazı hamısı bir-bir atmalıdır. Azərfidma da atılmalıdır. Teybul Bey'e de sabah inşallah mən Qənimət Bey'in qonağı olacağım Azərbaycan saati efirində. İndi təkcə mən deyiləm, başqa insanlar da çıxacaq efirə. Bugün sadəcə bayram olduğuna görə. Bir gəlmişkən elə burada mən azıq efirən deyim. Abid Bey, Qənimət Bey mənim adımda salam çatdırasan, deyərsən ki. Başda, göndərən salam. Baş elədi ki, linkini açsın, mən sizin Bakı söhbətinizi bir, ən azı bir saat, iki saat qabaqçıdan bir link atın mənə. Mən də özüm qoşulmasam da onun efirinə, izazə və zəllə qoşularam ha, problem deyil. Amma bizim də kanalda mən sənə söhbətinizi canlı olaraq verim ki, daha çox insan kütləsi baxsın. Buradan da Teymur bəyə də xahiş edirəm, müraciət edirəm. Başqalarına da Seyid Osman qızına buradan salam göndərirəm, xahiş edirəm. Bu da əlaqə saxlasın. Nə olub olub, Qərməzadən siz abidə və danışın, amma xalqın gözün qabağında deyirəm. Bir sizin sabahki söhbətinizi eyni zamanda bütün kanallar versinlər. Daha çox insan kütləsi eşitsin bilsin. Tamam, salamınızı çatdıraram. Əleyküm salam. Ümumiyyətlə bizim bu dəqiqə çalışdığımız budur ki, bəli, Sevinç xanımın da efirində bu məsələ müzakirə olunacaq. Tural Sadıqlı ilə da danışmışam, yəni ilkin olaraq və deyib ki, bəli, gözəl fikirdir və media dəstəyi olaraq tam dəstək verməyə hazıram. İndi burada əsas məsələ nədir, əziz izləyicilər? Media tərəfini bildik, sağ olsunlar, dəstək olurlar. Təklif özü də məli gəlir ki, səsə qoymağa ehtiyac yoxdur. Yəni, kör da bilir ki, balıq şordur. Hamı bilir ki, bu çətin durumda biz bu addımları atmalıyıq. Amma əsas məsələ artıq siz izləyicilərin öhdəsinə düşür. Necə? Əgər siz Avropadasınızsa, əlaqə saxlayın bizimlə. Vaxtı izləyin, zamanı izləyin. Bilin ki, hansı şəhərdə kim olacaq, yəni təşkilatçı. İndi bugün biraz belə deyim də, gücləri mənə çatdı, məni çıxartdılar efirə, amma növbəti efirlərə başqa insanları da çıxardacaq. Bəli, çox gözəl olar, çox gözəl olar. Qənimət bəy gəlsin, Azərfridində çıxış eləsin, Qurban bəy Qənimət bəyin efirində, Sevinç xanım ABA Mediada və yaxud da Qurban bəyin efirində və s. və laxır. Bizim başqa variantımız yoxdur və bu yerdə mən çox təsir, tüklərim də biz olur, bu Babək filmindən məşhur bir söz yadıma düşür, deyir, lənət olsun o balaca balıqlara ki, böyük balığın qarnında bir-biri ilə didişir. Bəli, bəli, bəli. Yəni, bu belə olmalı deyil. Yəni, sağlam ağılda, məntiqdə, hamısı bizə deyir ki, bu belə olmalı deyil. İndi ya zəlzələdən, ya vəlvələdən, ya şeytandan, ya ilhamdan, hər nə cür olubsa, bu parçala və hökümsür siyasətini götürüb bu həddə qədər çatdırırlar. Amma dəyə onu eləmək olmaz. Eləmək olmaz. Qutarmaq lazımdır. Və mən bugün həqiqətən də məni sevindirir ki, iki gündür, ya bir gündür dünəndən başlayıb səhv eləməsi müzakirələr ki, Bakıda da etiraz aksiyalarının keçirilməsi əla, qoy olsun. Olsun. Çünki başqa variantımız yoxdur. Biz təhər zərər çəkmişdik, bu validana başda olmalı, salam deyirəm onu, bayramda təbrik edirəm. Onlar meydana çıxmasaydılar, haqlarını tələb eləməsəydilər, belə deyək də ağlamasaydılar, nə onlar öz haqqını ala bilərdilər, yarımçıqda olsa verməyəcəkdilər və yaxud da nə də həbsxanada olanlar öz haqlarını almayacaqdılar və bəraət almayacaqdılar. Və bugün də biz bundan baxıb nümunə almalıyıq. Əlbəttə, dövlət belə olmalı deyil. Dövlət ağlayana çörək verməli deyil, kimin haqqıdırsa ona verməlidir. Amma neyiniyə ki, bugün deyindir biz. Və bugün bizim öhdəmizə düşür ki, özümüzü deyişək. Özümüzü deyişək ki, bizə xalq baxıb nümunə götürsün və xalq da özünü deyişsin ki, Allah da bizim üçün çətin şəraiti deyişsin. Çünki Allahın üsulu budur, Quran-ı Kerimdə də belə deyir. Buyurun, Qurban Bey. Bizim efirin qutarmasından 2 dəqiqə qaldı. Efir geçirilmək yavaş-yavaş. Mənə elə gəlir ki, artıq şuarları, detalları asla-asla müzakirə etmək lazımdır. Kifayət qədər vaxtımız var.
Ve aslında vatandaşlar necə ki biz 2018-ci ildə Qarabağda ölüm şüarı ilə Moskvada tanklar, avtomatlar, nə bilim, pulemyotlarla tədbirlər keçirdik və nəticə hamınıza bəllidir. Mən qətən minəm ki, yenə də eyni qaydada təşkilatlanıb bütün dünya Azərbaycanlıların ayağa qaldırmalıyıq. İlham Əliyevin Heydərizm rejiminin getməsi üçün kimin əlindən nə gəlir eləməlidir? Və biz xalqımızı psixoloji, mənəvi və təşkilatı baxımından həmin o X gününə, həmin o payız axşamına hazırlamalıyıq. Amma ola bilsin ki, payız axşamı yay günü olsun, fərq eləməz. Onu artıq X gününü xalq müəyyənləşdirəcək. Gecəniz xeyirə qalsın. Mən Əbid bəy minnətdarım. Təşəkkür edirəm. Mən Azər Firdim ailəsi adından bir daha təşəkkürümü bildirirəm Əbid bəyə. Çox faydalı iş görür. Tezliklə bütün dünya Azərbaycan xalqının əsl nümayəndələrinin kimlərdən ibarət olduğunu görəcəklər. Gecəniz xeyirə qalsın. Sabah saat 20:00-da görüşmək ümidi ilə. Sağlıqla qalın.